BMW F seriya sürənlər. Buraxılış ili 2015-ci il 7-ci ay, 2016-cı il 7-ci ay. Deməli belə, əgər sizdə belə menyudur maşında, girirsiniz naviqasiyaya, Option knopkasını basırsınız və əgər orada görürsünüz NBT Evo, onda sizə şad xəbərim var. Götürürsünüz maşınınızı, yaxınlaşırsınız bizim yanımıza, biz ona təzə sistem yazarıq və full screen CarPlay aktivləşdirərik. Təzə sistem nə deməkdir? Təzə sistem o deməkdir ki, C30-un menüsü yazarıq ora və sadəcə Wi-Fi antena quraşdırarıq. Heç bir bloksuz, heç bir şnuru kəsmədən. Cəmi cümüsü 2 saatdan sonra belə bir menü yazılacaq. Təzə menü, təzə funksiyalar və təzə səslər. Həm də qeyd edeyim, CarPlay simsiz işlənəcək. Yəni ki, heç bir şnur qoşmayacaqsınız. Ancaq Wi-Fi vasitəsilə telefon maşınınıza qoşulacaq. Və ondan sonra zənglər, SMS-lər, WhatsApp və Waze maşından idarə edə bilərsiniz. Əlbəttə ki, öz işimizə biz 100% zəmanət veririk. Həm də ən münasib qiymət ancaq bizdədir. CarPlay limitsizdir, yəni ki, ömürlük. Bir sözlə, əgər sizdə F seriyadır, bu must have. Mən isə sizinlə sağollaşıram. Sağ olun, sağ salamat.